xalq rəqslərimiz bizim canlı tariximizdir. Çünki milli rəqslərimiz incəsənətdə, mədəniyyətdə olan yeganə bir sahədir ki, burada bir çox mədəniyyət növlərini biz bir yerə cəm edirik. Milli qiyimlərimizi, musiqilərimizi, rəqslərimizi, folklorumuzu. Ulu Öndər hakimiyyətə gəldiyi ilk günlərdə xoreoqrafiya böyük önəm verdi. Hər zaman bizim milli rəqslərimizə diqqət yetirdi. Biz rəqslərimizə baxanda bizim Azərbaycan kişisinin igidliyini, mərdliyini, vətən sevgisini görürük. Xanımların rəqslərinə baxanda biz xanımlarımızın necə namuslu, ismətli, zərif olduqlarını görürük. Bizim rəqslərimiz həqiqətən də çox zəngindir. Böyük bir tarixə malikdir. Bizim ata yurdumuz olan qədim Naxçıvanımızın Şərur bölgəsində 100-ə yaxın yallı növ var. Onlardan Tənzərə, Köçəri, Urfanı, Üç Ayaq yallısı. Yallı rəqsi sıx şəkildə çiyin-çiyinə duraraq sanki dağ silsilələrini xatırladan bir şəkildə ifa olunur. Bir çox alimlərimiz yallı sözünün izahını sıra dağların ən hündür məkanı olan yal sözü ilə izah etmişlər. Rəqs cərgənin başında duran yallıbaşı tərəfindən idarə olunur. Rəqsin məzmununa və xarakterinə uyğun olaraq yallıbaşın əlində bəzən yaylıq, bəzən çubuq, bəzən isə qılınc olur. Yallı rəqsinin birinci hissəsi əsasən bir neçə addım ataraq, ayağı bəzən tabana və yaxud diz qapağının altına qoyaraq ifa olunur. Azərbaycan türklərinin ən qədim yallılarından olan köçəri yallısı isə bir neçə addım ataraq sağa və sola yarım çökmə halında döymə hərəkətini edərək ifa olunur. Köçəri yallısı iki mənada yəni izah olunur. Həm qoç ərlər, yəni musiqini dinlədikdə biz musiqidə bir igidlik, bir cəsurluq görürük. Həm başqa bir mənası da, yəni köçəri tayfalarla onu bağlayırlar. Bildiyimiz kimi 2018-ci ildə Azərbaycan xalqının ən qədim rəqs nümunələri olan köçəri və tənzərə yallıları UNESCO-nın siyahısına daxil olundu və bu bizim rəqs sənəti üçün böyük bir uğurdur.